Laçın rayon icra başçısı Aqil Nəzərli ağzına gələni internetdə yazıb və yazdırır. Belə yazdırır ki, biz az xalqlı millətlərik. Orada bildirir ki, PPK-n hardan gəldi, hara getdi, necə oldu, nətər oldu. Biz belə şeylər bilmərik. Bizim vətənimiz Azərbaycandır. Biz az xalqlı millətik. Biz Azərbaycanda doğulmuşuq, Azərbaycanda da yaşayırıq. Bizim hal-hazırda torpaqlarımız işğaldadır. Laçın rayon sakini Sahib Mikayılov, Laçının icra başçısı, Aqil Nəzərlidən şikayətçidir. Sahib Mikayılov iddia edir ki, Laçının icra başçısı, Laçın sakini Müqabil Baxışovu intihara məcbur edib. Belə ki, icra başçısının qəbulunda olan Müqabil Baxışova icra başçısı kobud münasibət göstərib və ona heç bir kömək etməyəcəyini deyib. Cənab Prezident, sizə bildirim ki, Ağcabədi rayonunda Laçın rayon Şeylanlı kənd sakini Baxışov Müqabil özünü intihar etmişdir. Laçın rayon icra başçısı Aqil Nəzərli ücbətindən. Ona görə ki, ona yalan vədlər vermişdir. Şər böhtanlarla onu işdən çıxardıb, iki dəfə tutdurmuşdur. Ondan əlavə, Laçın rayon icra hakimiyyətində işləyən Tanır Verdiyev Füzulini də şər böhtanlarla işdən azad edib tutdurubdu hal-hazırda. Mənim sizdən xahişim budur. Sahib Mikayılov bildirib ki, icra başçısı onları PKK terror təşkilatı ilə əlaqələndirir. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Bildirim ki, Laçın rayon icra başçısı Aqil Nəzərli ağzına gələni internetdə yazıb və yazdırır. Belə yazdırır ki, biz az xalqlı millətlərik. Orada bildirir ki, PPK-n hardan gəldi, hara getdi, necə oldu, nətər oldu. Biz belə şeylər bilmərik. Bizim vətənimiz Azərbaycandır. Biz az xalqlı millətik. Biz Azərbaycanda doğulmuşuq, Azərbaycanda da yaşayırıq. Bizim hal-hazırda torpaqlarımız işğaldadır. Biz torpaqlarımızı qaytarmağa canla, başla, vətən yolunda iştirak eləmişik. Mən özüm Qarabağ qazisiyəm. Sizdən xahişim odur ki, dönə-dönə mən özüm də ondan iş istəmişəm. Bir belə material yazmışam, heç birinə də cavab da verməyibdir. Məni işlə də təmin eləməyibdir. Sağ olsun, Səbahi Raun icra başçısı Buqar Zeynəlov. O məni eşitdi, mənim bütün şəraitimi düzüb qoşub, hal-hazır yaşayıram, yaxşı da yaşayıram. İndi mənim sizdən xahişim odur ki, Laçın rayon, Şeylanlı kənd sakini, Baxışov Müqabil özünü intihar edibdir. Buna reaksiya verəsiniz, Laçın rayon icra başçısı haqqında bir ciddi tədbir görəsiniz. Onun yanında olubdur, son çıxışı belə olub ki, onu qəbul edib. Ona deyib ki, mən sənin yan görənə və sənə heç birinizdən neçə ki, mən icra başçısı işləyirəm, iş yoxdur.